Bilmirəm, hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çırpdı ömrümü. Qədrimi bilmədi bu adam mənim. İlahi, al məni bunun əlindən. Kaş mənim ömrümü bu yer üzündə bir özgə adama tuş eləyəydin. Lap məni adam yox, quş eləyəydin. Lap elə bir qara daş eləyəydin. Məni bu adama sən necə qıydın? İlahi, al məni bunun əlindən. Al məni, ver məni özgələrə ver. Qırıq aynalara, güzgülərə ver. Bölünüm 100 tikə, 1000 tikə olum. Bu adam üzümə baxa bilməsin. Məni aynaların qırıqlarından toplaya bilməsin, yığa bilməsin. Bölünsəm, dərdim də bölündü bəlkə. Hər dərdim 100 tikə, 1000 tikə oldu. Bir dərdim qalmadı özümdən yekə. Bütün dərdlərimdən mən yekə oldum. Bu yerin üstündə, göyün altında bölünsəm, hər tikən bir yana düşsə, haçansa kefinin xoş saatında, ilahi, təzədən yadına düşsəm, təzədən toplasan qırıqlarımı, sınıq əllərimi, ayaqlarımı, ağzımı, burnumu, qulaqlarımı, ilahi, təzədən calasan məni, dünyanın ən gözəl güzgüsü olam. Təzədən dünyaya yollasan məni, bu adam olmaram, özgəsi olam. İlahi, ilahi, al məni bunun əlindən.